Sürücülərin nəzərinə dövlət qeydiyyat nişanlarını təmiz saxlamayanlar cərimələnəcək. Baş Dövlət Yol Polisi İdarəsi bildirir ki, xüsusilə yağmurlu havalarda avtomobilinizin nömrə nişanının təmiz olmasına diqqət yetirin. Əks halda polis sizi cərimələyəcək. Təəssüf ki, bəzən yağmurlu hava şəraitindən sui-istifadə edərək avtomobilinin dövlət qeydiyyat nişanlarının təmizliyinə əhəmiyyət verməyən, hətta bilərəkdən nişanların üstünü süni şəkildə çirkləndirən sürücülər olur. Sürücülər isə yol verdikləri bu pozuntunu müxtəlif səbəblərlə izah edirlər. Neçə gündür havalar belə idi deyə parbi düzdura bilmirdim. Günlərə axşam parbi düzduracam. Mən onu nəzarət edirəm, çirkləndirsə də təmizləyirəm. Ona görə məndə elə bir problem olmayıb. Yol hadisəsində o problem ola bilər ki, kimsə vırıb qaçırsa, mən o nömrəsi yadımda qalmaya bilər. Qəza elədikdə o nömrəsi görsəmir də kameralarda axtarılan zaman, yaxud radarlara düşmür. Bu da problem yaradır. Həm dövlət, həm də bizə. Qanunvericiliyə əsasən hərəkətdə olan nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarının aydın görünməsi üçün onun təmiz saxlanılması təmin edilməlidir. Bu vəzifənin yerinə yetirilməməsi avtomobilin istismarı qaydalarının pozulması hesab edilir və inzibati məsuliyyət yaradır. Hərəkətdə olan nəqliyyat vasitələrinin dövlət qeydiyyat nişanlarının görünməsi üçün onun təmiz saxlanılmamasına görə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 342-ci maddəsinə əsasən 40 manat məbləğində cərimə nəzərdə tutulur. Hər bir sürücü idarə etdiyi nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarını təmiz saxlamaqla həm üzərinə düşən vəzifələri yerinə yetirir, həm də ölkədə sürücü intizamının yüksəlməsinə töhfə vermiş olur. Fidan Səfər, Nurlan Şahbazov, Space Xəbər.